Zoxarı nümayəndələr gəlir. Hərəsi bir gün, biri gəlir turba qazır burdan çıxardır, biri gəlir nəvin kubik aparır. Dahil qəsəbəsi hərbi şəhərcikdə məskunlaşan məcbur köçkünlər etiraz edir. 15-ə yaxın ailə yaşam şəraiti və dövlət qurumlarından narazıdırlar. Onlara Qaçqın.com tərəfindən yeni qəsəbəyə köçürəcəklərini qeyd etsələr də, bu gün daha 2 il gözləməli olduqlarını qeyd ediblər. Sakinlər qeyd edir ki, Sokar şəhərcikdə olan məktəbi uçurub, yolları bərbat vəziyyətə salıb. Zoxarın nümayəndələr gəlir, hərəsi bir gün, biri gəlir turba qazır burdan çıxardır, biri gəlir nəvin kubik aparır. Dünənlərim Qaçqın.com-un qəbulunda olmuşuq. Bizə deyirlər ki, gedin gözləyin, 2 ildən sonra Ümid qəsəbəsində ev tikiləcək, sizə ev verəcəklər. Ondan qabaq burada 50-yə yaxın ailə vardır. Onun yarısını köçürüblər, 15 dənə cəmi Qaçqın qalıbdır. Dediniz, Sokar nəsə çıxardır, yəni hansı məqsəddə? Burada görürsünüz bu ərazi. Bax, gördüyünüz bu ərazi bizim məhkəmimiz olur. Burada körpə uşaqlar var. Çıxardırıq yola, buradan Ümid qəsəbəsindən gedirlər, qayırlar qalır. Sən görsən, təhlükəsizlik, sən özün görsən nə dərəcədədir. Sən kiməcə əmanət verə bilsin, körpə uşaqlar gəlib ora düşməyədir. O da dərinliyi 2 metr, yarım 3 metrdir. Köyünə buranın kanalizasiya xətti olmadığına görə kanalizasiya buraq. Fələstin, qardaş, Fələstin. Fələstin qaşqınları buradan yaxşıdır olan. Allahım dursun, gedək orada başdan mərməyə. Ya bu vəziyyət çoxdandır belə. Qardaş, Qaçqın.com deyil, ora canavar yuvasıdır. Qaçqın.com canavar yuvasıdır. Gelirsən imkan vermir, adamı tanımırlar. 70-im prezidentin müşavirlərinin qəbulunda olmuşum. Çağırıblar Sokarın nümayəndələrində, onlar da deyib ki, qəzalı şəraitli yaşayırlar, köçürülməlidir. Amma heç kim baxıb eləmir. Elə adamlar var, köçürdülər, indi o hərbinin binalarında yaşayırlar da. Qalan indi hərəsi özünə bir daxma tikib, görürsünüz buna. Hər özünə bir dənə daxma tikib. Hamısı uçuq-uçuqdur, bax, örgü görsən çatdır. Səhərsi gün o uşaq gəlir burada oynayır, balaca uşaqdır. Deyə bilmirsən ki, axı, evdə oynamaq. Mən özüm işdə olam. Açdı üstünə də. Gördüyün kimi qardaş, bax, buranın Sokarın işçiləri gəlib qazıb. Gəlir burdan turba çıxalır, köyünə kanalizasiya turbaları vardır. Bax, qazıb görsün nə günə qoyublar buraları, çıxalıq çeyilib, tökümlər oturur. Suturbaları gündə partiyə gəlmişsə... Qaçqın.com sizin işinizə baxmırsa, digər yani, distansiyalara müraciət etmişsə... Bizə söz verilmişdi ki, qardaş, Ümid qəsəbəsində yerlər doludur. Sizi göstərəcək Qobu qəsəbəsində. Bu yaxınlarda da dünənlərim, olmuşuq 15 nəfər Qaçqın.com-un qəbulunda, müavininin qəbulunda. Eldar mənim. Bizə deyir ki, gedin oturun evinizdə, 2 ildən sonra Ümid qəsəbəsində ev tikiləcək, sizi biləcəyin olar. Bizim etirazımız yoxdur bu barədə, amma sadəcə görürsünüz, bu ərazinin nə gündədir, bərbat vəziyyətlərdir. 2-3 gün bundan qabaq, gördüyünüz o ərazi Sokarın qazan barıdır. Oradan zəhərli maddə buraxırlar, 2 dənə uşaq zəhərləndə apardı xəstəxanaya.